İnşallah. Salam aleykum, hər vaxtınız xeyir olsun inşallah. Bu gün Nəmsaray qəsəbəsində sürpriz, möhtəşəm, elə bir qiymətə ev çıxartmışam sizin üçün ki, bir dənə bu malikanəyə baxın, 2 mərtəbə, qiymət neçə? Sürprizdir ya, qiymət elə bir qiymət ki, yəni video sona kimi baxsaz peşman olmayacağınız bir qiymətdir, təcili satılır. 2 mərtəbə evdir, dəyərli izləyicilər, 4 sotun içində, 3 sotu sənətləndir, 1 sot paydır. Bir dənə keçək bir dənə evin arxasına. Evin həyətini göstərirəm və sizə də bildirim ki, çıxarış fərdi yaşayışdır. Torpağın tek pasportudur, çıxarışıdır, hər bir şey var. Dəyərli izləyicilər, bax həyətin bağı buradır. Buradan setkası çəkilib, 4 sotun içərisindədir. Fərdi yaşayışdır. Bir dənə də buradan çək. Evimizin reşotkaları görürsünüz, göz qabağındadır. Dəyərli izləyicilər, evin nəyi var, nəyi yox deyirəm, keçirəm evə. Kombi sistemi çəkilməyib. Qalan da evdən xırda para yüngülvari işlər qalıb. Evimizin qiyməti də ki 86.500 manat. Real alıcı ilə razılaşacağıq. Əsas yolla məsafəsi təzə yolun üstündədir. Təzə yolun üstündədir. Belə deyək də top marketə çatmamış. Təzə yolun üstündə 600 metr məsafə içəridədir. Yəni bunun yerində də nəmişlik yoxdur. Heç bir problemi yoxdur. Yəni burada aynəbilin nəmişlik olsun, aynəbilin burada nəsə başqa şey olsun. Qəti mümkün deyil də burada. 5 daş kürsüdür, dəyərli izləyicilər. Bax 5 daş kürsüdür. Evimizdə yəni yüngülvari işləri var. Məsələn, mən nərdivanıdır, məlumat verim ki, nərdivan 16-lıq armaturla yəni inşa olunub, bax düzəldilib. Yəni bunun altına stoyka ehtiyac yoxdur olsun. Gəl bura qardaşım. Dəyərli izləyicilər, evimizin gördüyünüz kimi böyük bir dənə mətbəxi var. Qəşəng, geniş bir dənə mətbəxdir, həqiqətən. Özü üçün tikilmə evdir və nəzərinizə çatdırım ki, yəni bu makrel evi deyil. Poluna baxın. Yəni burada görüləsi işlər var, məsələn, avo işləridir, yol, yer şkulkalanmalıdır, məsələn, lak vurulmalıdır. Belə xırda-para işləri var. Evimizin də bütün kommunalları mövcuddur. Qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi, hər bir şey. Gördüyünüz kimi, bax, evimizdə xırda-para işlər qalıb. Yəni paduqa vurulsun, belə işlərdir və bütün hər bir şeyi nəzərə alaraq burada qiymət çıxartmışıq və qiymətdə də yenə endirimimiz olacaq, dəyərli izləyicilər. Evimizin gördüyünüz kimi sanitar qovşağıdır. Tam təmirli, aksesuarlarda quraşdırılıb. İnşallah keçək evimizin ikinci mərtəbəsinə. Hə, dəyərli izləyicilər, bax buradan nərdivandan qalxanda bura betondur. Bax bu durduğum hissə betondur. Bax buradan da sizə bir şey göstərim. Gəl bura qardaşım. Bax buradan təzə yol görsənir, onun Oxanıya gedən yoldur. Bax görsənir. Bu qapı da qoyulub, bura o nəzərdə tutulub ki, bağa buradan balkon çıxardılsın. İnşallah gələcəyə Allah xeyrin versin. Alanda satanda. Gördüyünüz kimi birinci mərtəbə ilə ikinci mərtəbənin eyni təmirdədir. Yəni burada qapılar dəyişilməlidir. Yəni hər bir şey nəzərə alınır. Gəl bura. Pol da zaten hamısı, yəni burada ikinci mərtəbədə də ki, bir ilə ikinin arası monolit deyil, poldur. Amma elə bir qüvvədədir ki, gələn yəni hiss eləməzdə bu betondur ya taxtadan yığılıb. Yəni bu sənətkarı özləri olublar deyinə. Yəni betonu, polun yəni möhkəmliyi çox möhkəmdə, yəni burada 1 qram da olsun belə deformasiyası yoxdur buranın. Real fikri olanlar 86.500-dən qəşəng sürpriz bir dənə endirim olacaq. Təcili satılır. Fikri ciddi olan inşallah əlaqə saxlasın. 4 sotun içərisindədir. Dəyərli izləyicilər, yəni bugünkü büdcəyə uyğun super qiymətdir.